Azərbaycanın gənc əskərləri. Sağ ol. Yox, alınmadı. Bugün vətən uğrunda səyyar təşkilat dəstəsi əskərdən salam layihəsi ilə 2 fevral Gənclər Günü münasibəti ilə sizlərin görüşünə gəlmişdir. Gənclər Günü münasibəti ilə sizləri ürəkdən təbrik edir, sizlərə uğur, zəfər arzulayırıq. Sizlərin də bildiyi kimi, Ulu Öndər Heydər Əliyevin sərəncamı ilə 2 fevral Azərbaycanda Gənclər Günü kimi qeyd olunur. Biz də bütün Azərbaycan əsgərlərinə çiyinlərində daşıdıqları və şərəfli vəzifəyə görə uğur arzu edirik. Onlara daim qələbə arzu edirik. Vətən uğrunda səyyar təşviqat dəstəsi əsgərdən salam layihəsi ilə bugün Facebook səhifəsində canlı əlaqə quracaq əsgər ailələri ilə və onlar öz evlatlarına ürəyindən keçən arzularını, xoş sözlərini, istəklərini ünvanlandıracaqlar. Və ailələrlə əlaqə qurulana qədər mən istərdim əsgərlərimizə yaxınlaşıb, onlarla daha da yaxından tanış olun. Rəhmət olmasa özünüzü təqdim edərdiniz. Mənə söhkəsiz Çox yaxşı. Gənclər günü haqqında nə bilirsən? Gənclər günü haqqında bu rəhmətlərimiz gedən edir. 2 fevralda verdiyik. Qərarı əsasən, gənclərlə bağlı keçirilən tədbir. Çox sağ olsunlar. Tədbirdə biz də yadda salırlar. Ən əsasən, vətən uğrunda. Çox sağ olun. Siz özünüzü təqdim edərdiniz. Mən əsgərlənmədim. Lap yaxşı. Keçən il hərbi xidmətdə olmamışdan əvvəl gənclər gününüzə qeyd etmişsiniz. Məsələ günlər. Gənc dostlarımızın əhatəsində gənclər günü qeyd etmişsiniz. Çox yaxşı. Bəs bir gənc kimi vətən qarşısında borcunu nədə görürsən? Bəs siz əsgər, zəhmət olmasa özünüzü təqdim edərdiniz? Mən əsgər nə deyim ortam? Bugün gənclər günü. Hər bir gənc özüm gənc olduğum üçün deyib, ümumiyyətlə gənclər günü təbrik edən gənclər gününə bağlı. Gənclər gününə bağlı Ulu Öndərimiz prezidentimizə minnətdar bildirən mülakiyəsi olaraq. Yəni belə bir hər bir xidmətdə olduğumuz dəfə belə bir şərait yaradı bizim üçün. Və biz də hərbi öz çıxışlarımızı, ifadələrimizi gənclərimizə təqdim edədik. Çox qürur verici haldır ki, hərbidə də gənclər günü qeyd olunur. Çox sağ olun. Siz əsgər zəhmət olmasaydınız? Əsgər zəhmət olmasaydınız. Gənc kimi vətən qarşısında borcunu nədə görürsən? Borcumuzu yerinə yetirir. Torpaqlarımızı yəqin ki, düşmən taxtabından azad etməkdə görürsünüz, yəqin ki, bütün gənc əsgərlərimiz. Və mən sizə bu şərəfli yolda uğur arzulayıram. Çox sağ olun. İnşallah gün gələcək qələbə sədalarınız, qələbə cəngisi Qarabağımızda, Şuşamızda, Xankəndimizdə canlanacaqdır. İnşallah. Siz gənc əsgər. Mənə sözüm. Çox yaxşı. Bir gənc kimi borcunu nədə görürsün? Bir gənc kimi borcumu vətənimizin keşində durmaq və topaqlarımızı Allahın izniyle azad eləmək və gənc əsgərləri də hamısına da Allah qorusun deyirəm. İnşallah ki, azad olur. Bax, yaxşı. Bir mahnı zümzümə eləyə bilərsən mi? Bax, bu zəhmət olmasa. Öz yolunda illər ötdü, nələr gördü ölkəmiz. Parçalandı, ölməz vətən, ayrı düşdük biz. İndi bilsin bütün dünya, var yenilməz ordumuz, yenilməz ordu. Gör nə vaxtdan gəldi, öz elindən ayrıla, taleyimdən odlana. Torpağın səsi
O həsrətdən qəm çəkir, indi dözmür ağlayır. Taleyimdən odlanan torpağın səsi. Çox sağ olun əsgər. Mən Facebook izləyicilərimizə səslənirəm. Biraz aktiv olun, gənclər günü ilə bağlı gənclərimizi tək qoymayaq, gənc əsgərlərimizə dəstək olaq. Onlara ürəyinizdən keçən arzularınızı, xoş sözlərinizi yaza bilərsiniz. Və mən indi istəyirəm bu gənc körpəmizə söz verim. Sən zəhmət olmasa özünü təqdim elə. Rüstəmov Allah verdi, çox yaxşı. Allah verdi. Nə ifa edəyib dərsən görürsün? Vətənpərvərliklə bağlı bir şey bilirsən mi? Sən zəhmət olmasa özünü təqdim edərdin? Bağışlılasın. Bağışlılasın, lap yaxşı. Sən nə bilirsən vətənpərvərliklə bağlı? Şeir, musiqi? Musiqi. Buyur, zəhmət olmasa ifa elə. Saçın ucun həm özlərə gülür sulu dəməzlə sar gəlin. Saçın ucun həm özlərə gülür sulu dəməzlə sar gəlin. Bu sevda əsgərlərimizə şərhlərimiz var. Mustafa Nehir yazır, qardaş Türkiyədən yazır. Salamun əleyküm, qardaşlarım. Türkiyədən sizə salamlar söylüyor. Evdəkilərə ürəyinizdən keçən sözlərinizi buyur deyin. Mən əsgər Şabanov, evdəkilərimizə onu demək istəyirik ki, bütün analarımıza, bacılarımıza narahat olmasınlar. İnşallah Allahın izni ilə dən Azərbaycan yeni faiz torpaqları, işğal altında olan torpaqlarımızı azad edib evimizə dönəcək inşallah. İnşallah. Bəs siz əsgər öz ailəmizə nə deyə bilərsiniz? Mən də əsgər yoldaşıma qatılıram. Yəni, işğal altında olan bu torpaqlarımız inşallah azad olacaq. Və biz sizi qorumaq üçün buradayıq. Biz hamımızı qorumaq üçün buradayıq. Siz əsgər ailəmizə nə deyə bilərsiniz? Mən əsgərdən mal uşağıyım. Buradan ailəmə salam göndərəm. Narahat olmasınlar. Vətən çeşimdə də daim məğludum. Ertuğ Məmmədov sizə salam göndərir. Bir gənc kimi gənclərə bəs nə arzulayırdınız? Zəhmət olmasın. Orada gələcək gənc əsgərlərdir. Gələcək əsgərlərdir. Allah onlardan sağlıq arz edirəm. Elə vaxtlar vətən çeşim haqqıdır. Bəsir. Mən əsgər Şamanov, bütün gənclərimizə onu demək istəyirəm ki, Azərbaycan torpaqlarında xidmət eləməyi özlərinə boyun borcu bilməlidirlər. İnşallah, necə deyim, Allah bizim prezidentimiz İlham Əliyevə can sağlığı versin. İnşallah, onu demək istəyirəm ki, gəlsinlər bizimlə bir yerdə xidmət eləyək Azərbaycan torpaqlarını, işğal altında olan torpaqlarımızı azad eləmək. Azad eləmək. Çox sağ olun. Bəs siz ailəmizə buradan Facebook vasitəsilə hansı arzularınızı, istəklərinizi çatdırmaq istəyirsiniz? Mən Əsgər Nəbiyev. Buradan aləmə salam göndərirəm. Hər bir
əsgər yoldaşımın ailəsinə salamlar. Onu demək istəyirəm ki, heç nədən narahat olmasınlar. Vətən keşiyinə gəlmişik, vətəni qorumaq üçün. Yəni, bu bizim borcumuzdur. İnşallah 20% işğal altında olmuş torpaqlarımızı geri qaytarıb, inşallah sağ-salamın hamıya ailəsinin sağ-salamın evinə girməyə arzulayıram. Eltun Məmmədov yenidən yazır sizə. Bütün Azərbaycan əskərlərinə salam olsun. Samirə Süleymanlı yazır. Gənclər günü münasibəti ilə Azərbaycan ordusunda xidmət edən, vətəni qorumaq kimi şərəfli missiyanı yerinə yetirən gənc hərbi qulluqçularımızı təbrik edirəm. Mən üzümü bu körpəmdə tuturam. Sən əskərlərimizə nə arzu edirsən? Mən tövsiyə edirəm ki, onlar yaxşı əskərlərdir. Onlar həmişə vətənin qoruyurlar. Biz onların yerində, qoruturalıq və vətən biz gələcəyin əskərlər. Çox yaxşı. Və siz əskərlərimizə nə deyin? Mən ən birinci əskərlərimizə can sağlığı arzu edirəm. Onlar vətənin keşiyində durub bizi düşmanlardan qorusunlar və biz gələcəkdə də biz onları yerinə tutub insanları qoruyacaq. Çox sağ olun. İnşallah Allah o günü qismət eləsin, bütün evlatlarımıza əsgər olmağı nəsib eləsin. Əsgərlik şərəfli bir yoldur, şərəfli bir missiyadır. Sizə hər birinizə bu yolda uğurlar arzulayırıq. Azərbaycan Respublikasına xidmət edir. 1, 2, 3. Azərbaycan Respublikasına xidmət edir. Sağ olun. Və bununla da biz sizinlə olan canlı bağlantımızı başa çatdırırıq. Əskərlərimizə də yenidən görüşmək ümidi ilə Allah amanında qalın deyirik. Sağ olun.